Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhabbin 12.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Ukraynanın şərqində vəziyyət yenə də olduqca gərgindir. Ukrayna mətbuatının məlumatına görə Ukraynanın nəzarətindəki ərazilər Rusiya Federasiyasının silahlı bölmələri tərəfindən istifadəsi Minsk razılaşmaları ilə qadağan edilən silahlarla 80 dəfə bombalanıb. Eyni zamanda ölkə prezidenti Vladimir Zelenski ehtiyatda olan hərbçilərin çağırılması ilə bağlı fərman imzalayıb. Onun sözlərinə görə indiki mərhələdə tam səfərbərliyə ehtiyac yoxdur və Ukrayna ordusunun əməliyyat vəziyyətində bütün mümkün dəyişikliklərə hazırlığı gücləndirməlidirlər. Prezidentin görüşü Ukraynada inkişaf edən hadisələrə həsr olunmuşdur. Salome Zurabişvili Gürcüstanda fəaliyyət göstərən beynəlxalq media qurumlarının nümayəndələri ilə görüşürdü. Prezidentin izahatına görə Rusiyaya qarşı tətbiq olunan sanksiyalar ciddi deyil, daha çox rəmzidir. Lakin gələcəkdə nələrin olacağını siqnalıdır. Onun sözlərinə görə müharibəyə görə Rusiya tam məsuliyyət daşıyır. Prezident bunun tanış vəziyyət olduğunu da qeyd edir. Lakin təbii ki, ssenarilər arasında fərq var. O bildirib ki, Rusiya 2008-ci ildə 2021-2022-ci illərdə olduğu kimi deyildi. Rusiya giriş etmədən birbaşa işğal yolu ilə gedir. Bütün Avropa dərk etməlidir ki, burada təkcə Gürcüstan və Ukrayna deyil, həm də bütün Avropanın təhlükəsizlik arxitekturası diqqət mərkəzindədir. Avropa İttifaqı Rusiyaya qarşı sanksiyalar tətbiq edir. Josep Borrellin sözlərinə görə Rusiya Dumasının işğal altındakı Donbas və Luganskdakı qondarma müstəqilliyi tanıyan 351 deputatına qarşı sanksiyalar tətbiq edilir. Sanksiyalar həmçinin Rusiyanın 27 fiziki və hüquqi şəxsinə, o cümlədən banklar müdafiə sektoruna tətbiq edilir və Rusiyanın Avropa maliyyə bazarlarına çıxış məhdudlaşdırılır. NATO-nun baş katibi Jens Stoltenberg'in sözlərinə görə bütün hərəkətlər Rusiyanın Ukraynaya qarşı genişlən miqyaslı hücum hazırlığına davam etdirdiyini göstərir. CNN-in məlumatına görə Stoltenberg hücumdan imtina etmək üçün heç vaxt gec olmadığını qeyd edir. Stoltenberg'in sözlərinə görə Moskva Ukraynada sabitliyin gizli şəkildə pozulmasında açıq hərbi əməliyyata keçib. Bu, Rusiya tərəfindən ciddi eskalasiya və beynəlxalq hüququn kobud şəkildə pozulmasıdır. Əlbəttə ki, bundan sonra Minsk razılaşması yoxdur. Əgər biz bu subyektlərin müstəqilliyini tanımışıqsa, nə yerinə yetirilməlidir? Bu barədə Rusiya prezidenti Vladimir Putin jurnalistlərlə görüş zamanı bildirib. Putinin sözlərinə görə fevralın 21-də imzalanmış razılaşmaya əsasən Rusiya bu subyektlərə hərbi yardım və daxil olmaqla müvafiq köməklik göstərəcək. Xatırladaq ki, Rusiya qondarma Donetsk və Luganskxalq respublikalarının müstəqilliyini tanıyıb. Rusiya prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının iclasından sonra fevralın 21-dəki müraciətində qərarı açıqlayıb. Gürcüstanda koronavirusa 10.230 yeni yoluxma halı qeydə alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsi StopCovid-də biraz bundan əvvəl yenilənib. Bölgədə son 24 saatda 7.323 nəfər sağalıb. Son bir sutkada 48 pasiyent koronavirusdan vəfat edib. Son 24 saat ərzində ölkədə 40.504 ədəd test aparılıb. Onlardan 25.251-i antigen sürətli testi, 15.253-ü isə PCR testi olub. Ölkə koronavirusun aşağılanmasının müsbətlik göstəricisi belədir. Günlük 25.26%, son 14 günün 29.89%, son 7 günün isə 27.73%. Gürcüstanda koronavirusa ümumiliklə 1.575.999 yoluxma halı təsdiqlənib. Onlardan 1.429.763 nəfər sağalıb, 16.981 nəfər isə dünyasını dəyişib. Bu sizə 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a qədər sağollaşıram.